növbəti çəkilişimiz Volkswagen Passat. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşın nəyi var, nəyi var? Salam aleykum, Allah xeyir versin. Aleykum. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. Maşın Passat, Volkswagen Passat isə 1.8 motor, sayıdə karobka, sayıdə motor. Yanacaq sistemi nədir? Benzin. Trasta 6.5, 6.5'ir. Şəhər arası 7. İli neçənci il gəlir? 2014-cü ildir. Qiyməti neçədir? 20 minə. Real alıcıya indirim var da ya? Var. Real Allah, alıcı indirim var. Allah xeyir versin. Sağ ol. Allah sizdən də razı olsun. Sağ ol. Y350. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşının nəyi var, nəyi yoxdur. Salam aleykum, Allah xeyir versin. Bayramınızla mübarək olsun. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. Maşın 2008-ci ilindir. 3.5 motordur. Təmizdir, AMC yığılıbdır. Təmiz yığılıb. 128 min gedişidir probekti. Yəni bez problem maşındır. Yanacaq sistemi nədir? 3.5 motordur. Yanacağı da çox sərfəlidir. Trasta 8 litrdir. Şəhər arası da 10-15. Qiyməti neçədir? Qiyməti də 24 min sonu. Allah xeyir versin. Sağ ol. Növbəti çəkilişimiz Opel Astra. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşın nəyi var, nəyi yox. Salam aleykum. Salam, bayramınızla mübarək. Sağ olun. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. Maşın 2005-ci ilin maşınıdır. Aha. 174 min gedişidir. Aha. Maşının xodovoy sistemasıdır, karobkasıdır, motorudur. Hamısı əla vəziyyətdədir. Motoru neçədir? Motor 1.4 benzin mexanikadır. Qiyməti neçədir? 11.500. Allah xeyir versin. Sağ ol. Növbəti maşınımız Kia Rio. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşının nəyi var, nəyi yoxdur. Salam aleykum, bayramınız bir daha mübarək olsun. Salam qardaş, bayramınız mübarək olsun. Sağ olun. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. 2005-ci ilin Aha. Kia Rio-sudur. Avqust ayında Almanya'dan gəlibdir. Kilometrajı 174 mindir. 1.4
motorun at gücüdür, mexanikadır, benzinləndir. Qiyməti neçədir? 11.500. Real alıcıya indirim var da yani. Real alıcıya bir haradasa cüzi indirim ola bilər. Allah xeyir versin. Sağ olun. Növbəti çəkilişimiz Mercedes A160. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq, maşının nəyi var, nəyi yoxdur. Salam aleykum, qardaş. Allah xeyir versin. Bayramınız mübarək olsun. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. Qardaş, maşın 98-ci ilin maşındır. Avtomat karobkadır. 1.6 motordur, çox ekonomikli maşındır. Xanım maşındır. Yəni, xanım idarə edibdir. Səliqəli maşındır yəni, sırf xanım maşındır. Vuruğu yoxdur ki? Yox qardaş, vuruğu olub düzalıqdır indi. 98-dən vuraq vuruğu olmamış maşın olmaz yəni. Qiyməti neçədir? Qiyməti 6.000 manat qədər. Real alıcıya indi. İndirim olacaqdır. Allah xeyir versin. Sağ olun. Niva Urban 4-4. İndi sən maşın haqda sahibi ilə qısa məlumat. Salam aleykum, Allah xeyir versin. Bayramınız mübarək olsun. Zəhmət olmasa maşınınız haqda qısa məlumat verərsiniz. Maşınımızın ili 2013-dür. Urban yığılıbdır, kraskalanıbdır noldan. İçi 2 qat STP ilə yığılıbdır. Böyük üzgülər. İçərdən idarə olunur, qatlanır. Mercedes'indir, Bilbo Mercedes'inkidir, ana hər şey yığılıb içində. Qolaltı Mercedes'dir, sedanlar Mercedes'dir, M-paket sedanlardır, bagajı Prisos'dur, qabaq faraları Wrangler'dir. Yəni ortada nəyə var yığılıbdır, yani, maşın belə kismasın. Yəni maşının bir dənə adı Niva'dır, içində oturanda yəni Niva olmalısı olur. Qiymətin neçədir? Qiymətini də verərik, inşallah ki 16.500. Real alıcıya indirim var. Alıcıya inşallah ki indirim edelim. Allah xeyir olsun. Təkərlərimiz təzədir. Padnoşkalarımız X5-2'dir. Nə bilim, bak, böyle maşın nə lazım deyiləmişik inşallah. Allah xeyir olsun. Çox sağ olun, təşəkkür.